Salam, hörmətli tamaşaçılar. Azedu Təhsil portalı ilə Sosial Tədqiqatlar Mərkəzinin ortaq layihəsi olan Təhsilsizin növbəti buraxılışı ilə qarşınızdayıq. Bizim bugünkü qonağımız tanınmış təhsil eksperti, bugün sosial şəbəkələrdə təhsillə bağlı əsl maarifləndirmə işlərini həyata keçirən, deyəlim ki, tək-tük şəxslərdən biri Vüsət Əzizovdur. Vüsət müəllim, xoş gəlmisiniz. Çox sağ olun, möhtərəm dəvət üçün. Biz sizə təşəkkürümüzü bildiririk. Vüsət müəllimlə biz bugün bir çox məsələlərə aydınlıq gətirməyə çalışacağıq. Amma təbii ki, indi hamının ürəyincə olan məsələ, toxunmaq istədiyimiz detallar qəbul prosesindən bağlı olan problemlərdir. Ötən həftə və ondan əvvəlki həftə 1 və 4-cü qruplar arasında birinci cəhd blok imtahanları keçirildi. Narazılıqlar da oldu, həmişə kimi müəyyən bir mürəkkəbləşdirilmiş mexanizmlərdə iddia edildi və bu barədə biz Vüsət müəllim danışaq. Birinci elə sizindən fikrinizi almaq istərdim ki, istər 25 may, istər 1 iyun birinci cəhd blok imtahanlarla bağlı sizin ümumi dəyərləndirməniz necədir? İlk öncə onu bildirim ki, 8 iyuna qədər, yəni ikinci cəhd blok imtahanı qeydiyyat davam edir. Yəni birinci blok cəhddən zəif nəticə göstərənlər məyus olmasınlar. Yəni hələ qarşıda bir aydan təxminən 1 ay belə vaxt var. Yəni onun çalışıb belə deyək, nəticəsini artıra bilərlər. Digər tərəfdən də ki, birinci cəhd imtahanında açıq belə deyək, abituriyentlər çoxsaylı şikayətlər bildirirlər. Daha çox şikayətlər ikinci və üçüncü səs qrupu üzrə 25 may tarixində keçirilmiş blok imtahanları ibarətdir. Burada daha çox tarix fənninin çətinliyindən şikayətlənir abituriyentlər və eyni zamanda da orada Üzrə bu neçənci qrupdadır bu? İkinci və üçüncü qruplarda olub. Yəni daha çox üçüncü qrup bildirirlər ki, tarixdə müəyyən çətin tipli suallar və eyni zamanda mübahisəli, yəni səhv sual demək, mübahisəli suallar. Çünki həm tarix müəllimləri, həm də abituriyentlər iddia edirlər ki, dərsliklərdə, yəni Dövlət İmtahan Mərkəzinin nəşr etdiyi o ədəbiyyat siyahısı ki var idi, həm ədəbiyyat siyahısına uyğun olmayan vəsaitlərdən suallar salınıb və burada artıq ciddi şəkildə təbii ki, bu iddialardır və eyni zamanda da həm tarix müəllimləri Dövlət İmtahan Mərkəzinə rəsmi şəkildə müraciət etmişlər və onlar da əsaslandırdılar ki, bunlar ədəbiyyat siyahısında yer almayıb və dərsliklərdə həmin suallar tam detallı şəkildə məlumat qeyd edilməmişdir. Təbii ki, bununla bağlı artıq Dövlət İmtahan Mərkəzi də həmin müəllimləri Dövlət İmtahan Mərkəzinə dəvət etdi və onlarla belə deyək, hal-hazırda müzakirə mərhələsidir və artıq müzakirədən sonra təbii ki, qərar verilə bilər ki, burada əgər sualda səhvlik varsa və yaxud da yəni mübahisəli, tam doğru olmayan sualsa, təbii ki, o abituriyentlərin xeyrinə hesablana bilər. Və eyni zamanda da, məsələn, birinci səs qrupun üzrə də 1 iyunda keçirilən blok imtahanında bir sual, riyaziyyat fənni üzrə bir sualda, bəli, imtahan bitdikdən sonra, bəli, o artıq Dövlət İmtahan Mərkəzi özü də elan etdi ki, orada sualda redaktə olunmamış bir hissə var və artıq bu abituriyentlərin xeyrinə hesablanır. Təbii ki, orada bəzi abituriyentlər sualı doğru cavab -7 tapmışlar. Ancaq ki, yekunda orada tam şərt ödənmədiyinə görə bütün abituriyentlərin, yəni bu sualı səhv yaxud da yazmayan abituriyentlərin də xeyrinə hesablandı ki, bu onlar üçün artıq düzgün cavablandırılmış kimi göstərəcək və təxminən 4,5 bal kimi qiymətləndirilir. Və qeyd etdiyim kimi, yəni abituriyentlər birinci cəhd blok imtahanında, yəni daha çox belə deyim, öz müşahidələrimə əsasən deyə bilərəm ki, daha çox abituriyentlər şikayət edirlər ki, yəni istədiyi nəticəni yığa bilməyiblər. Bu ondan irəli gəlir ki, belə deyək, buraxılış imtahanının cavabları təbii ki, biz 1 ay müddətdən biraz gec çıxdı. Yəni biraz o cavabların çıxana qədər onların bir gərginliyi var idi ki, yəni daha çox uşaqlar belə deyək, nəticəni görmək istəyirdilər ki, buraxılışına qədər nəticə yığıblar, ona uyğun həvəslə hazırlaşsınlar və yaxud da ki, belə deyək, motivasiya olmaq baxımından. Və o da öz nəticəsini göstərdi. Bəzən yüksək bal yığan uşaqlar ki var, abituriyentlər, onlar daha həvəslə çalışdılar və yüksək nəticə yığıblar təbii ki, yəni müəyyən kütlə, müəyyən bir faiz bunu yığıbdı. Ancaq ümumi şəkildə qeyd etdiyim kimi daha çox şikayətlər sualın çətinliyi ilə bağlı və yaxud da ki, birinci ixtisas qrupunda bilirsiniz, artıq əvvəllər riyaziyyat, informatika və riyaziyyat kimi alt qrupu hər iki anda seçmək olurdu. Ancaq onu ləğv elədilər, yəni çox qısa müddətdə bunu məlumat verdilər və bu da abituriyentlər arasında ciddi narazılıq səbəb oldu ki, biz 3 saat ərzində məsələn texniki fənlər, riyaziyyat, fizika, kimya yaxud da ki, informatikanı 3 saat ərzində çatdıra bilmirik. Və informatika alt qrupu üzrə də kifayət qədər abituriyent, belə deyim, 100 bal limitini keçə bilməyib 3 fənn üzrə. Buna görə də təbii ki, burada müəyyən narazılıqlar var və daha çox ikinci cəhd imtahanı mən özüm də müşahidə edirəm ki, birinci cəhd imtahanında əgər informatika alt qrupu üzrə sənəd verən abituriyentlər daha çox idisə, yəni maraq var idisə, artıq görürəm ki, kifayət qədər uşaq yönəlib artıq kimya alt qrupuna. Çünki orada yığa bilməyiblər. Bəli, ən azından orada 50-100 arası yığsalar blokda, yəni seçim edə bilirlər. Amma informatika üzrə 100 bal limiti keçənməyəndə seçim etmək olmur. Təbii ki, bu da yekunda keçid ballarına öz təsirini göstərə bilər, yaxud boş qalan yerlərə daha çox ola bilər. Bunu düzdür, indi demək çox tezdir. Yekun statistika, hələ ikinci imtahan olmayıb, yekun statistika Dövlət İmtahan Mərkəzi tərəfindən nəşr ediləcək. Yəni orada hamısı plan yerləri, bəli, hamısı
öz təsirini göstərəcək. Yaxud da ki, belə bir hallar da mən müşahidə etmişəm. 4-cü ixtisas qrupunda abituriyentlər təbii ki, orada belə deyək, 570-80 bal yığanda istədikləri ixtisasa düşə bilər. Minimumu deyirəm. Yəni, təbii ki, 600-dən yuxarı yığanda şans olur və müşahidə onu da etmişəm ki, 4-cü ixtisas qrupundan 1-ci ixtisas qrupuna gələn abituriyentlər də var. Yəni orada bir dənə biologiya, riyaziyyat fənni fərqlilik var və bu da ondan irəli gəlir ki, artıq onlar görürlər istədiyi bal yığa bilirlər. Məsələn, 4-cü qrupda 400 bal istədikləri bir ixtisasa düşmə şansı olmadığına görə 1-ci ixtisas qrupuna yönəlirlər ki, orada daha çox ixtisas var və buradan pulsa düşmə şansı daha çoxdur. Təbii ki, bu məsələlər müəyyən bir kütləyə aid, amma yenə də təbii ki, hər il olduğu kimi yüksək bal yığan abituriyentlər var, 600 plus yığan kifayət abituriyent var. Təbii ki, indi 700 bal demək çox tezdir, yəni blok imtahanları hələ qarşıdadır, amma artıq belə deyək, apellyasiya nəticələrindən sonra da 45 nəfərin 11-ci sinif üzrə 300 bal buraxılış imtahana toplaması təbii ki, burada 700 bal yığanların olmasına bir işarədir. Keçən illərim 2 nəfər oldu. Ola bilsin bu il 2 yaxud 3 nəfər ola bilər. Amma təbii ki, bu qeyd etdiyim blok imtahanında çətin tipli sualların salınması və eyni zamanda da yəni bu motivasiya məsələləri təbii ki, bu 700 bala kifayət qədər təsirini göstərə bilər. Dolayısıyla onu demək istədiyiniz ki, Vüsət müəllim, yəni bu ilki qəbul imtahanları xüsusən də blok mərhələsində ötən ilkindən daha çətindir. Yəni mən səhv başa düşdüm. Onu hardasa belə demək olar, nə ilə bağlı? Çünki şikayətlər açıq bu il daha çoxdur. Düzdür, hər il şikayətlər olur. Amma bu il daha çoxdur. Qeyd etdiyim kimi, yəni həm də o riyaziyyat fənnindən sualın səhv olması müəyyən qədər abituriyentlərin vaxt keçisinə səbəb olur. Çünki sual səhvdir. Mən məsələn abituriyent deyir ki, sualı yazdım, sanki sualda səhv kimi bir şeylər gördüm, vaxtımı aldı, dayanmadım, keçdim. Təbii ki, vaxt məsələsində burada öz təsiri var ki, digər fənlərə də bu yazanda vaxtın, yəni bölüşdürülməməsi mənfi təsir göstərə bilər və eyni zamanda tarixdən də o 3 dənə sual ki var dediyim kimi, yəni mübahisəli suallar. Abituriyentin o sualı bir dənə mübahisəli sualı səhv yazması artıq onun belə deyək o yüksək bal toplama şansını azaldır. Və eyni zamanda da yəni bu şikayətlərin qeyd etdiyim kimi sayı hər il çox olur, amma bu həm mübahisəli sualların çox olması, həm də səhv sualın olması artıq abituriyentlər və valideynlərdə də hətta narahatlıq yaradır. Eyni zamanda müəllimlərdə də narahatlıq yaradır ki, yəni bu olmamalıdır. Abituriyentlərə yəni düzgün suallar təqdim edilməli ki, onlar da öz istədiyi nəticəni yığa bilsin. Yəni ki, ümumi şəkildə götürəndə bəli, bu şikayətlər də çoxdur və onların haqlı səbəbləri olduğuna görə demək olar ki, çətin tipli suallar düşür, amma yəni Dövlət İmtahan Mərkəzi də burada öz mövqeyini bildirir ki, sualların çətin salınmasının əsas səbəbi ondan ibarətdir ki, burada yəni suallar salınanda bölgü olur. Asan, orta, çətin tipli suallar. Yəni hardasa belə deyək 30 sualdır, onun bir 8-9 yaxud da 10 dənəsi çətin tipli düşə bilər. Bu da ondan irəli gəlir ki, burada daha çox yüksək bal yığan abituriyentlərin seçilməsidir. Çünki tutaq ki, birinci qrupda tutaq ki 30 min abituriyent var. 30 min abituriyentin təbii ki, hamısı yüksək bal yığmır ki, müəyyən bir faiz var. Yəni müəyyən bir faiz həmişə yüksək nəticə yığır və bu da o abituriyentlərin bir-birinə fərqləndirilməyinə gətirib çıxarır ki, çətin sualları daha az sayda abituriyent yazır, doğru cavablayır və daha yüksək bal yığır. Bu da qeyd etdiyim kimi, yəni abituriyentləri bir-birinə fərqləndirmək və daha savadlı belə deyək abituriyentlərin seçilməsindən ibarətdir. Vüsət müəllimin sözünüzə qüvvət olaraq deyim ki, bəli, bu illəri buraxılış imtahanlarından sonra apellyasiya müraciətləri rekord həddə çatdı. Səhv etmirəmsə bu 13700, təqribən deyək ki, 14000-ə qədər abituriyent apellyasiya şikayəti etdi və onlardan yalnız 2000-nin şikayəti təmin edildi. Bunu biz tamaşaçılar üçün bir fakt olaraq deyək və indi görək blok imtahanlarından sonra bu müraciətlərin sayı nə qədər olacaqdır. Və bunun da əsas səbəblərindən biri də düşünürəm ki, açıq tipli sualların getdikcə artmasıdır və şikayətlərin çoxusu açıq tipli test suallarla bağlı olur və bunu kim deyir? Bu öz yerində Vüsət müəllim, bir məsələni sizlə dəqiqləşdirmək istərdim. Daha doğrusu bu ehtimal və proqnoza söykənən bir cavab olacaq. Yaxşı, belə olan təqdirdə siz ikinci cəhd blok imtahanlarındakı durumu necə qiymətləndirirsiniz? Çox abituriyentlər yəqin istəyəni soruşurlar. Ay müəllim, görəsən ikinci cəhd də birinci cəhd kimi çətin olacaq. Ümumiyyətlə biz nə edəcəyik? Bəzi ekspertlər deyir ki, yox, arxayın olun. İkinci cəhd heç vaxt birinci cəhd kimi çətin olmayacaq. Təbii ki, bu onların subyektiv fikridir, hörmət edirik. İndi hələ təxmindir. Rəsmi qərar deyil, bir şey deyil. Sizin fikriniz nədir? İkinci cəhd blok imtahanları birdən tutmuş 4-cü qrupa qədər necə olacaq? Yəni belə bir valideynlər və abituriyentlər arasında belə bir fikir var ki, ikinci cəhd imtahanı ödənişli olduğuna görə suallar asan düşür. Yəni bu fikirdir. Sadəcə onu mən elə deməzdim. Çünki abituriyent artıq birinci cəhd imtahanında nəticəsi zəif olur. Yəni bir növ belə deyək, buna bir şok effekti yaradır ki, sən ayılmalısan ki, artıq yaxşı oxumamısan nəysə. Və eyni zamanda abituriyent artıq birinci blok imtahanında iştirak eləyir və artıq bilir ki, suallar yazanda hansı fənni zəif bilir, nəyi çatdıra bilmir. Çünki orada məsələn test suallar yazmaq yox, düzgün köçürmək də şərtdir. Kodlaşmaq düzgün şərtdir. Yəni bunları bölüşdürmək lazımdır və müəyyən qədər artıq mövzulara bilir ki, hansı mövzulardan suallar, hansı tip suallar ki, artıq bu şəkildə hazır olur. Və qeyd etdiyim kimi, yəni müəyyən bir aydan biraz çox vaxt qalır və həmin bir ay ərzində daha çox təkrar etməklə nəticəsini yüksəldir və mən yenə deyirəm, öz müşahidələrimi görürəm ki,
bu ikinci cəhd imtahanda abituriyentlərin çox hissəsi nəticəsini artırır və buna görə də bir fikir formalaşır ki, imtahanlar asan düşür. Amma əksinə bunlar daha çox çalışdığına görə nəticəni yüksəltmişlər. Çünki açıq mən bir nüans səsini diqqətə çatdırım ki, indi bilirsiniz iyun ayının 14-də son zəng tədbiri olacaq və abituriyentlərin çox hissəsi bu buraxılış imtahanından sonra son zəngə hazırlaşırdı. Məsəl üçün rəqs olsun, veçer olsun, belə deyək də, dırnaqarası veçer, yəni məzun günü, digər müəyyən mərasimlərə hazırlaşır və bu da təbii ki, onların dərsdən yayınmağına, daha çox yorulmağına, belə deyək, bu şeylər təsir göstərir ki, bu da birinci blok imtahanında artıq öz mənfi təsirini göstərdi. Ona görə ikinciyə daha səylə hazırlaşırlar, daha yüksək motivasiya ilə hazırlaşır və ya valideyn biraz təsir olur ki, yəni üzərində nəzarəti gücləndirir, tutaq ki, telefonu əlindən alır, digər müəyyən qadağalar qoyur və bunun nəticəsində uşaq nəticəsini artırır. Ancaq ki, artıq müşahidə onu göstərir ki, birinci cəhd imtahanında tutaq ki, deyirəm, daha çox abituriyent gedirsə, ikinciyə az sayda abituriyent gedir. Çünki birincidən bəzi abituriyentlər var, nəticəsini yığır artıq. Görür ki, deyir, mən öz istədiyim nəticəni təxminən aşağı-yuxarı yığmışam və imtahana getmir. Və yaxud da ki, belə deyək, yəni indi 50 manat blok imtahanında, rüsumda, yaxud da ki, hər iki alt qrup TC, DT 80 manatdır. Müəyyən bu məbləğin də müəyyən bir təsiri var ki, abituriyent yəni görür ki, ödənişli imtahana getmir. Yaxud da qeyd etdiyim kimi, ikinci artıq görür ki, nəticəsi var, ikinciyə getməyə ehtiyac duyulmur. Yaxud da ki, birinci cəhd imtahanı ödənişsiz idi deyən 5-ci qrupa gedən abituriyentlər də orada şans kimi yoxlayırlar ki, həm 5, həm tutaq ki, 1-2 olsun, belə deyək. Yəni o da öz təsirini göstərir və bu nüansları nəzərə alsaq biz artıq görərik ki, ikinci bloka daha az sayda abituriyent gedir və qeyd etdiyim kimi, yəni o zaman müəyyən bir zaman ərzində onlar nəticəsini yüksəltdiyinə görə sanki düşünürlər ki, imtahanlar asan düşür. Amma yəni reallıqda necədir müəllim? Reallıqda yoxsa heç bir fərqi yoxdur. Əgər müqayisə etsək görərik ki, demək olar çətinlik səviyyəsi həmişə demək olar eyni olur. O balansı Dövlət İmtahan Mərkəzi gözləyir. Dediyim kimi asan, orta çətin tipli sualları gözləyir. Ancaq ki, bəzən olur Dövlət İmtahan Mərkəzi müəyyən sualları imtahana belə deyə salanda həmin suallar tutaq ki, əvvəlki illərdə istifadə olunmuş test nümunəsi yaxud ona oxşar nümunədir və qeyd etdiyim kimi abituriyent o müəyyən o bir ay ərzində təkrar eləyəndə tutaq ki, 2015, 16, 17 bu tip sualları işləyir, qəbul suallarını və o sualı işləyəndə məsələn görür ki, bu sualı işləmişəm, eyni şeydir. Tutaq ki, orada cavab 3 idi, yadında qalıb cavabı 3 qaralayır. Deyirəm, bunu demək nəticəni yüksəltdim mən. Təbii ki, qeyd etdiyim kimi Dövlət İmtahan Mərkəzi hər zaman balansı gözləyir. Çünki mütəmadi şəkildə burada suallar salınan sonra bu balans gözlənilir və asan orta çətin məsələsinə mütləq şəkildə diqqət yetirilir. Təbii ki, sizin sözünə qüvvət olaraq mən də burada tamaşaçılara üst olaraq deyirəm ki, yəni Üşət müəllim də yəqin məni təsdiqləyər. Əzizlərim, bu testologiyanın prinsipləri var. Testologiyada sualların çətinlik dərəcəsinə görə nizamlanma mərhələsi var. Az öncə müəllim də dediyi kimi, sadə, orta və ağır suallar arasında balansın qorunması, üzr istəyirəm, birbaşa testoloji prinsiplərdir. Bu birinci cəhdə qorunursa, ikinci cəhdə qorunmursa, bunu demək sadəcə absurddur. Yəni, sözün qısası, biz birinci cəhd çətin oldu, ikinci cəhd müəyyən səbəblərə görə asanlaşacaq kimi yayılmış qeyri-ciddi məsələlərə toxunmayaq. Misal müəllim demişkən, hazırlaşan şəxs üçün onsuz da asan olacaq. Hazırlaşmayan şəxs üçün lap 5-ci cəhd imtahanında olsa, yenə çətin olacaq məsələlər. Bir məsələ vurğulayım. Yəni bəzən görürsüz məsəl üçün indi bəzən uşaqlar birinci qrup riyaziyyatdan ikinci qrup riyaziyyatı müqayisə eləyir. Olur, bəzən olur həqiqətən görürsüz ki, nisbətən birinci qrupda tutaq ki, buraxılış tipində asan bir sual olur, yaxud ikinci qrupda sual olur. Abituriyentlər görür ki, burada sual asan düşür. Xeyr. Orada hansısa tutaq ki, faiz bölməsi sualı rahat düşübsə, məsələn, o birisi qrupda tutaq ki, natural ədədlərdən sadə sual düşür. Amma ən azından qeyd etdim ki, o mövzu olaraq sadə suallar var, amma birində tutaq ki, başqa mövzunun sadəsi, birində başqa mövzunun sadəsi. Amma yenə də ümumi şəkildə götürəndə baxırsan ki, bəli, orada balans təbii ki, qorunub. Yəni burada hər hansı Dövlət İmtahan Mərkəzinin qruplar üzrə bir prinsip yoxdur ki, bura sualı çətin salın, bura asan salın. Bu testologiyanın prinsipi, yəni Dövlət İmtahan Mərkəzinin özünün də fəaliyyətini qiymətləndirən beynəlxalq qiymətləndirmə mərkəzləri var. Ötən illərdə Niderlandda fəaliyyət göstərən belə mərkəzlərdən biri 6 aylıq monitorinqdən sonra, bütün bu detalları müəyyən edəndən sonra sertifikat verdi. Yəni biz burada qurumun mövqeyini müdafiə etmirik. Sadəcə deyirik ki, bəzi detallar var ki, buradan hər birimiz xəbərdar olaq. Nəyə görə? Çünki bugün TikTok, YouTube, Instagram üzərindən manipulyasiya edən, bizim minlərlə, 10 minlərlə abituriyent və onların valideynləri arasında xaos yaradan, belə qarmaqarışıq fikirlər yaradan şəxslər çoxdur. Biz onlardan yox, biz valideynlərdən və abituriyentlərdən xahiş edərdik ki, yəni daha ciddi mənbələrə qulaq versinlər. Bu əsnada Üşət müəllim, mən başqa bir suala keçim. İndi bu cür şəxslərdən danışmışkən, ümumiyyətlə bu mənzərəni biz müzakirə etmişkən, onu da deyək ki, ikinci cəhd blok imtahanlarından sonra daha ciddi bir proses gəlir, ixtisas seçimi.
Demirəm, təbii ki, ikinci blok imtahanı da ciddi məsələdir, amma bu 10 günlük etap abituriyentlərin bütün təhsil həyatını demək olar ki, özündə müəyyən bir kompaktlaşdırır, cəmləşdirir. Siz ixtisas seçimindən bağlı istərdim ki, maarifləndirici, demirəm nəsə bir şikayətdən danışmayaq. İndi bu dəqiqə abituriyentin öyrənməyə ehtiyacı var bu cür detalları. Şikayət eşitməyə onsuz hər gün eşidir. Nələrə biz diqqət etməliyik? Bilirəm, sual ümumidir. Amma siz bunlar əsasən özünüzdə necə proqramlaşdırmısınız ki, bax, bir abituriyent və onun valideyni bu ərəfədə, bu 10 günlük etapda əsasən bu detallara diqqət edəndə daha uğur qazanmış olar. Biz bu istiqamətə danışaq. İlk öncə onu bildirim ki, yəni ixtisas seçimi Dövlət İmtahan Mərkəzinin saytında həyata keçirilir və bu ödənişsiz şəkildə abituriyentlər və yaxud valideynlər edə bilər. Yaxud da ki, Dövlət İmtahan Mərkəzinin həm regional bölmələrində, daha sonra abituriyent məsləhət mərkəzləri var ki, dövlət universitetlərinin, özəl universitetləri var ki, ora yaxınlaşıb ödənişsiz şəkildə bu xidmətdən yararlana bilərsiniz. Bu öz yerində. Digər tərəfdən təbii ki, bu işləri görən bəzi şəxslər var ödənişlə. Yəni bəzən ödənişləri fərq olur, yüksək məbləğdən var, orta aşağı məbləğdənlər də var. Və abituriyentlər artıq fikirləşirlər ki, ödənişli isə demək daha yaxşı seçimdir. Əksinə bəzən elə olmur. Yəni görürsüz ki, bəzən ödənişlə iş görməklə deyil, yəni düzgün seçimlər olunmur, yaxud da abituriyentin pulsa düşəcəyi halda pullu yerlər yazılır, yaxud da ki, dövlətə düşəcəyi halda başqa şeylər yazılır və yaxud da rayonlar yazılır, belə deyək, rayon universitetləri. Və mən tövsiyə edirəm ki, o Dövlət İmtahan Mərkəzi bir 10-12 gün ərzində müddət verir. Valideynlər bəzən düşünürlər ki, elə ilk gün elədim, mənim uşağım birinci qəbul olacaq. Xeyr, təbii ki, burada bu bal məsələsi, Dövlət İmtahan Mərkəzinin xüsusi proqramı var ki, o alqoritm sayəsində işləyir ki, birinci daha yüksək bal yığan abituriyent kimdirsə, onun seçimləri gözdən keçirilir, nəzərdən keçirilir. Onun seçimləri artıq ediləndən sonra, qəbul olandan sonra keçir növbəti abituriyentə, yəni yüksək bal olanlara. Bu şəkildə davam edir. Yəni valideynlər arasında görürəm, bəzən bilir ki, mən tez eləyim, mənim uşağım tez qəbul olacaq. Yox, bu yanlış fikirdir. Daha sonra tövsiyə edirəm ki, bu plan yerləri, jurnallar, təbii ki, abituriyent jurnalı çıxır, kodlar belə deyək, oradan götürülür və eyni zamanda da Dövlət İmtahan Mərkəzinin hər bir 4 qrup üzrə statistik jurnalları çıxır ki, nə qədər abituriyent tutaq ki, 600-dən yuxarı yığıb, 500-dən yuxarı yığıb və ya da 150-dən yuxarı yığıb. Bunlara baxmaq lazım, statistik təhlillər. Daha sonra keçənki o həmin statistik təhlilə baxmaq lazım. Məsələn, nə qədər abituriyent keçən 600 yığmışdı, bu nə qədər yığıb və ya nə qədər keçən 200 keçmişdi, bu nə qədər keçibdi. Bundan başqa və hər il Dövlət İmtahan Mərkəzinin belə deyək sədri Məlikə xanım hər il hər bir qrup üzrə tutaq ki 1, 4, 2, 3 bu qruplar üzrə də özü şəxsən çıxış edir, o statistik məlumatları təhlil edir, bildirir ki, hansı aralıqlarda bal artımı olacaq, hansı ixtisas qrupları üzrə artım olacaq və ya da hansında pulsa düşmə şansı daha çoxdur. Mən tövsiyə edirəm ki, həm bu jurnalların çıxmağını gözləsinlər, bu jurnallar çıxsın, daha sonra Məlikə xanım çıxışına baxsın, Dövlət İmtahan Mərkəzinin getdiyim kimi o rəsmi mərkəzlər, ora yaxınlaşıb, orada məsləhətlər alsınlar. Yəni, elə gedim ki, məsələn, ödəniş elin, bunu eləmək düzgün deyil. Məsləhət çox almaq lazımdır və yekunda özü qərar qəbul etməlidir. Və təbii ki, burada da seçimlər ediləndə valideyn fikirləşməlidir ki, mən hal-hazırda mənim övladım hansı ixtisas istəyir? Bu ixtisasın gələcəkdə perspektivi varmı? Yəni çünki biz bilirik ki, belə deyək, Sovet dövründə də bəzi ixtisaslar var ki, artıq onlar bizim dövrümüzdə aktual deyil. Əmək bazarına bəli aktuallığını itirib və dünyada artıq qloballaşma proseduru gedir ki, və biz həmin o prosedura uyğun hərəkət etməliyik ki, gələcəkdə biz həmin ixtisas üzrə daha yaxşı iş imkanı əldə edə bilək. Və təbii ki, burada qeyd etdiyim kimi dövlət sifarişi yerləri məsələsi var. Baxmalıdırlar ki, keçən il dövlət sifarişi yeri nə qədər idi, bu il nə qədər olub, artıb yoxsa azalıb. Və təbii ki, burada hər kəs istəyir ki, dövlət sifarişi pulsuz olsun. Bu məsələyə diqqət etməlidir. Daha sonra qeyd etdiyim kimi orada bəzən görürsünüz ki, məsələn, kənd təsərrüfatı yönümlü ixtisaslar var, birinci ixtisas qrupunda. Abituriyentlər bəzi ora getmirlər ki, orada perspektiv yoxdur. Düzdür, onu daha çox az bal yığan uşaqlar məcburiyyətdən yazırlar, amma mən sizə bəli vurğulayardım ki, Azərbaycanda o sahədə mütəxəssislərə ehtiyac var və bizim belə deyək, biznesmenlər, iş adamları həmin ixtisasın sahiblərini xaricdən yüksək məbləğdə pul gətirirlər. Niyə də bizim öz mütəxəssisimiz olmasın ki, yəni bu şeyləri görsün? Yəni bu hallar nəzərə almaq lazımdır. Daha sonra qeyd etdiyim kimi orada ödənişlər məsələsi var. Bəzən görürsünüz valideynlər bildirir ki, ödənişlidir, mən oxutmağa imkanım yoxdur. Bununla bağlı dövlətimizin belə deyək, yəni təhsil tələbə kredit fondu var. Orada müraciət edə bilərlər. Yəni kifayət qədər deyib olar hər il buradan yararlanan sayı çoxdur, ildən ilə də artır. Təbii ki, bu dövlətin nisbətən belə deyək, sosial qayğı ehtiyacı olan ailələrə daha çox maddi dəstəyidir ki, tələbə təbii ki, daha sonra iş tapandan sonra az-az çox cüzi miqdar, yəni dünya praktikasına baxsaq bəli, bunu ödəyə bilər. Dünya praktikasına baxsaq görər ki, bəlkə də ən aşağı faiz göstərisi bizdədir ki, yəni bu şəkildə tələbələr dəstək olur. Və qeyd etdiyim kimi, burada bəzən görürsünüz sosial şəbəkələrdə Dövlət İmtahan Mərkəzinin əməkdaşı olmayan, yaxud da ki, dövlət qurumlarının hər hansı biri ilə əməkdaşlığı olmayan bir şəxs çıxır sosial şəbəkələrdə bildirir ki, nə bilim, bu çox aşağı balla qəbul. Yəni valideynləri belə manipulyasiya edir, aldadır. Və Dövlət İmtahan Mərkəzi rəsmi şəkildə bəli bildirəndə ki, o mümkün deyil. Yəni yenə də inanmırlar ki, yox, bu hal var və yaxud da ki, qeyd etdiyim kimi çox böyük məbləğə, yəni
işlər görənlər var və keyfiyyətsiz işlər. Yəni yaxşı iş görsə yenə dərd yaradır, keyfiyyətsiz işlər görənlər var. Qeyd etdiyim kimi, sosial şəbəkədə belə bir fikir formalaşır ki, siz bizlə seçim eləməsəz kəsdəsiz. Amma qeyd etdiyim kimi, bunu abituriyent özü də edə bilər, Dövlət İmtahan Mərkəzinin dediyim kimi, yəni məsləhət mərkəzi oraya yaxınlaşa bilərlər. Hətta mən sizə bir şey vurğulayım. Yəni bir 15 il təxminən bundan əvvəl, bir 14-15 ildən əvvəl biz abituriyent vaxtı, yəni belə şeylər açığı deyim biz görmürdük. Biz müəllimlə məsləhət edirdik ki, öz ixtisas, yəni hansısa fənninə hazırlıq edirdik. Müəllimə dedik ki, müəllim bizə məsləhət görün. Müəllim bizə başa salırdı. Yəni o vaxtda bizim belə deyək, notebook'umuz, kompüterimiz, yəni planşet və ya da sensor telefon da yox idi. Hətta biz əvvəl ixtisas seçimi edirdik. Sonra imtahana gedirdik. Təbii ki, bizdə belə olmuşdu. Sizdə necə olmuşdu mən bilmirəm. Yəni o biraz əvvəlki dövrdə mən öz dövrümdə deyirəm ki, bəli bizə də 15 seçim imkanı verilir və bizim qeyd etdiyim kimi məsələn sensor telefonumuz yox idi ki, biz özümüz eləyək. Bunu biz yazırdıq bir vərəqə, kodları yazırdıq vərəqə qabağından pullu, pulsuz yazırdıq və gedirdik belə deyək internet klublar olur, yaxud da ki bir kompüter xidmətləri var. Gedib yaxınlaşırdıq ora, ya oradan biz kimdənsə məsul şəxsdən xahiş edirdik, yaxud da ki özümüz yəni vaxt açırdıq, orada kodları yazırıq, özümüz də təsdiq edirik. Yəni bunu mən 11 sinif oxuyanda özümə kodlaşma eləmişəm, belə deyək. Ətrafdakı hazırlıq yoldaşlarıma, yəni məktəb yoldaşlarıma bunları eləmişəm. Və təbii ki, biz bunu bilməzdik ki, məsələn, illər sonra bunu artıq ödəniş şəkildə bu xidməti edən olacaq. Təbii ki, qeyd etdiyim kimi, bu özü də məsələn bu belə deyək, təhsil eksperti bir ixtisas deyək də, buna belə bir peşə deyək. Bunun artıq cəmiyyətdə müasir dövrdə belə deyək, buna bir tələbat var ki, çünki insanlarımız bu təhsil sahəsində daha az maarifləndirmə işləri ilə məşğul olublar və daha az şəxslər bunu bilirlər. Qeyd etdiyim kimi, yəni burada həm Dövlət İmtahan Mərkəzi, həm Elm və Təhsil Naziri bu sahədə kifayət qədər işlər görürlər, amma yenə də bəzən görürsünüz sosial şəbəkədə olan o dediyim şəxslər, o məsələlər artıq həmin valideynləri fikir ayrılığı yaradır həmin valideynlərdə. Və biz kifayət qədər, yəni istər mən olum, istər digər şəxslər olsun, yəni siz özünüz də sosial şəbəkələrdə bu təhsillə bağlı kifayət qədər maarifləndirici işlər paylaşırsınız. Yəni valideynlər onun hamısını görməlidirlər ki, yəni bu işləri özləri də eləyə bilərlər əslində. Yəni kiməsə buna görə ödəniş eləməyə ehtiyac yoxdur. Çox təşəkkür edirəm ki, Vüsət müəllim, həqiqətən artıq ağırlı bir məsələyə toxundunuz. Mən buradan müraciət edirəm. Təbii ki, xidmət sektoru elədir ki, hər bir şəxs bununla məşğul ola bilər, amma iki istiqamət nəzərə alınmaqla. Birincisi, məsələnin mənəvi tərəfi nəzərə alınmaqla, ikincisi, məsələnin peşə səriştəsi istiqaməti nəzərə alınmaqla. Bizdə çox təəssüf olsun ki, mən açıq deyirəm, TikTok və digər sosial şəbəkə üzərindən bu iki detalın hər ikisini unudan şəxslər daha çox məşğul olurlar. Əziz valideynlər, hazırda sizdən xahiş edirik. Bu cür şəxslərə biz 30 balla, 40 balla sizi tələbə edə bilərik deyən şəxslərə inanmayın. Çünki ən azından bu ifadənin özündə belə dediyim iki meyar, mənəviyyat və peşə səriştəsi amilləri yoxdur. Bunlara sadəcə inanmaq olmaz. Bunlar manipulyattiv fikirlərdir. Biz Vüsət müəllim məsələn çox gözəl açıqlaya bilər ki, bu 30 bal, 40 bal əslində nə deməkdir? Bu hansı istiqamətdə manipulyasiya olunur? Bunun üzərində çox durmuruq. Vüsət müəllim, sizə bu istiqamətdə bir sual vermək istəyirəm ki, bu prosesləri izləyən bir insan kimi siz bu valideynlərdə bu proses zamanı ən ciddi nöqsanları nədə görürsünüz və abituriyentdə nədə görürsünüz? Təbii ki, belə deyim, yəni abituriyent lap belə 150 bal yığsa belə o abituriyentin müəyyən dərəcədə düşünmə bacarığı var. Yəni bu 150 bal yığmaq da asan məsələ deyil. Yəni müəyyən bir 3 fən deyək, 5 fən deyək, bundan bir bal toplayıb deyək. Onun da artıq bir riyazi analitik düşüncəsi var ki, bir açım jurnalı baxın. Məsəl üçün mənə deyir ki, tutaq ki 30 balla sən qəbul ola bilərsən. Bir açım jurnalı 200 balla tutaq ki, baxın da heç olmasa ki, görüm bu 30 balla harda qəbul var və ya da ki 150 balla harda qəbul var. Yəni abituriyentin də artıq üzərinə müəyyən bir yük düşür ki, çünki belə deyək, bu abituriyent yəni gələcəyin bir hansısa bir sadə bir təxəssüs ola bilər. Yaxud da bəzən görürsünüz yüksək bal yığan abituriyentdir, öz seçimini eləməyə qorxur. Deyir mən qorxuram. Amma halbuki belə baxanda o şəxs bəlkə də düşüncə tərzinə görə məndən də savadlıdır. Ancaq sanki biraz tərəddüd eləyir və yaxud da ki valideyn qeyd etdiyim kimi biraz qorxur, deyir uşaqda o bilməz. Yəni ona görə bir kiməsə müraciət edir. Amma mən belə deyim yüksək bal yığanlara bəzən özüm də müraciət edirəm ki, yəni bax istiqamət verirəm, deyirəm özün çalış bu şeyləri, siz araşdır. Və görürsən ki, bəzən elə valideynlər, abituriyentlər gəlir ki, özləri araşdırıb gəlib qarşıma faktlar qoyurlar ki, məsələn mən bu ixtisası yazsam, burada daha yaxşı inkişaf edərəm, yoxsa bu universitetdə daha yaxşı inkişaf edərəm, yaxud da ki tədris ingiliscə olsun, yoxsa ta ki tədris Azərbaycan dilində olsun. Yəni valideyn bu şeyləri araşdırıb gəlir, artıq özümü sevinirəm ki, valideyn artıq gələcəyə düşünür. Bilirsən, bunu daha çox valideyn araşdırır, yoxsa abituriyent özü araşdırır? Yəni burada indi bu məsələ belə bir şey var ki, valideyn diktəsindən danışaq. Müəllim çox xahiş edirəm. Mən də bir nümunə deyəcəm, buna bağlı başıma gələn bir hadisəni deyəcəm. Amma siz bu daha çox yaşamısınız bunu. Bu məsələlərdə valideyn diktəsinin necə deyim ki, mənfilərindən danışaq. Bəli, mən deyim ki, valideyn bəzən görürsüz ki, valideyn hər ikisi ali təhsilli olanda, yəni mənim həm qarşıdakı şəxsin fikrini daha yaxşı başa düşür, həm də ki, özü də artıq müəyyən dərəcədə bu sahəni keçmişdir. Və bəzən də görürsünüz ki, valideyn bildirir ki, məsələn, sənin əmin, dayın falan işi görüb, sən ora getməlisən. Amma əvvəl, 20 il bundan əvvəl olan o perspektivlər axı indi elə deyil.
Məsələn, əvvəlki dövrlərdə tutaq ki, ingilis dili biliyi və yaxud da ki, kompüter biliyi bir üstünlük sayılırsa, artıq o üstünlük sayılmır. Minimal tələbdir. Bu dəqiqə hara getsəz, o minimal tələbləri bizdən istəyirlər. Bu şeylər hamısı nəzərə almaq lazımdır və valideyn qeyd etdiyim kimi, yəni fikirləşir ki, tutaq ki, deyirəm, yəni hansısa bir universitetdir, perspektivli deyil, universitet bunu yazar, amma bəlkə də o universitet həmin ixtisas üzrə ixtisaslaşmayıbdır. Məsələn, bu universitet tutaq ki, ikinci qrup üzrə ixtisaslaşır, birinci qrup üzrə yox. Birinci qrup üzrə tutaq ki, bu A universiteti daha yaxşı ona imkanlar təklif edir, xaricə çıxış təklif edir və yaxud da ki, o 4 il ərzində onu daha yaxşı inkişaf etməyi, hansısa bir proqramlara göndərməyi təklif edir. Bu nəzərə almalıdır və yaxud da ki, valideyn gəlir, deyir, biz bilmirik, bal yığmışı tək uşaq universitetə girsin. Yəni, bu halları mən çox yaşayıram. Yaxud da qeyd etdiyim kimi, valideyn sadəcə baxır ki, birinci qrupda tutaq ki, bal aşağı deyir, elə birinci qrup seçir ki, uşaq harasa girsin. Yəni, bu belə şeylər çox olur. Yəni, abituriyentdə də bəzən günah var. Yaxud da abituriyent görür ki, mən baxıram, abituriyent gedir, fizika, kimya, heç anlayış yoxdur. Sadəcə gəlib, amma deyir ki, mənim halbuki, məsələn, istiqamətim 3-cü qrupu idi, valideynim məni yönəltdi, gəldi bura, mən özümü burada görə bilmirəm. Bu hallar olur. Yaxud da ki, uşaq gedir, girir universitet, bir ildən sonra deyir ki, bu universitet mənlik deyil, yəni belə deyim, yəni o özümü orada görmürəm. Təbii ki, burada bir problemlər, yəni universitetdən xaric olmaları olur, universitet yəni transfer, bu hallar olur və yaxud da ki, ümumiyyətlə uşaq çıxır, deyir, mən təzədən hazırlaşım. Bu hallar mümkündür, çox şeylər olur. Amma qeyd etdiyim kimi, valideyn də artıq üzərinə müəyyən qədər yük düşür, məsələ düşür ki, bura qədər ən belə deyim, vacib məsələ budur. Və valideyn artıq bu hissədə çox diqqətli olmalıdır. Qeyd etdiyim kimi, həm uşağın ixtisas seçimində, universitet seçimində bəzən olmalıdır. Məsələn, şəhər kənarı ərazidə qalır, Sumqayıt, Abşeron, Xırdalan bu ərazilərdə qalırlar. Gəlib hansısa bir nisbətən çox uzaq olan əraziləri yazırlar. Yəni o da abituriyent gedib gələndə yorulur ki, mən bilmədim yol bu qədər uzundur. O alimdə nəzərə almalıdır ki, mən hansı nəqliyyat vasitələrindən istifadə edib daha rahat, tıxacsız bir gəlib çata bilərəm ora. Yaxud da ki, regionda olanlar var. Bəzən düşünürlər ki, region universitetləri zəifdir, xeyr. Yəni bəzən regionda olan təhsil verilən təhsil yaxud regionda hansısa bir xarici universitetdən olan bir əlaqələr Bakıdakı universitetdən daha genişdir. Yəni bu imkanlar da var. Yəni o bəli və yaxud da ki, Qarabağ Universitetində olan belə perspektivlər, yəni gələcəkdə olan inkişaf digər universitet bəlkə o şəkildə yoxdur. Yəni bunlar mütləq şəkildə nəzərə almaq lazımdır, bəli. Minnətdaram Müsət müəllim. Sizə bu məsələdə valideyn diktəsi məsələsində kiçik bir epizod danışım. Bir başımıza gələn bir prosesi. Sizdə də yəqin belə bir proseslər çox olur. Hər il olur, bəli. Bir tələbəyə, bir xanım tələbəyə ixtisas seçimində yardımcı olmaq istəyirdik və həmin məkanda gördük ki, tələbə ilə, daha doğrusu abituriyent idi, hazır tələbədir. Abituriyentlə bir yerdə içəri bir 4-5 nəfər girdi. 5-ci il abituriyentin özüdür. Öyrəndim ki, biri valideynidir, o birisi dayısıdır, o birisi əmmisidir, lap o birisi əmmisinin yoldaşıdır. Bunu keçdik. Abituriyentlər ağzını açmamış, hərə bir ağız danışır orada, hər öz təklifini deyir. Bir də gördüm ki, bir xanım, həmin xanımlardan biri telefonu mənə uzatdı ki, onlar sizinlə telefonda danışasınız. Dedim, yaxşı, bu kimdir? Dedi, bu abituriyentin əmmisi oğludur. Onun da bir istəyi var da sizə desin. Dedim, nə istəyək? Düz istəyək, bu toyda, bu tamada olanda ona bir sifarişləri deyərləri. Hə, qardaş, biz istərdik ki, xanım bu istiqaməti oxusun. Hələ ona qədər də oradakılar hələ öz təkliflərini demişdilər. Dedim, başqa istəyiniz? Məsələn, tutuldu zat belə. Mən telefonu əsəbini uzatdım valideynə. Gördüm ki, biraz özlərini yığışdırdılar. Üstündən bir 10 dəqiqə sonra hələ bu ərəfədə abituriyent ağzını açmayıb. Çox sakit, çox necə deyim sizə, tərbiyəli də bir xanımdır. Ümumiyyətlə dindirməsin danışma tipi var. Və danışmadı onsuz da. Sonra dayısı, xahiş edirəm, bu falan şeylərə diqqət eləyəsiniz. Mən axırda telefonu qaytaraq o insanları yola saldım. Dedim, ya gələn dəfə, elə günü sabah, uzaqbaş anası ilə həmin xanımın özü gəlsin, ya da ümumiyyətlə biz prosesdə yoxuq. Sözümüzə qulaq asıb gəldilər. Ondan mən xanımı dinlədim, ağzı açılmayan, dili açılmayan xanımı dinlədim, gördüm ki, həqiqətən də bu insanın hədəfləri varmış. Yaxşı, bəs bu nə oyun idi, üzr istəyirəm, biz çıxarırıq. Bu nə yanaşmadır? Biz bu gün abituriyentə inanmırıqsa, sabah bir gün biz onu tələbə kimi dəyərləndirə bilməyəcəyik. Ona görə Müsət müəllim də bu epizodları yəqin çox yaşayıbdır. Amma mənim indi biz vaxta görə çox mən sizə sual verə bilmirəm, müzakirə dizayn və çox müzakirə apara bilmirik. Amma bir son sualım vardı müəllimsə, bunu çox abituriyentlər gözləyir. Bu gün ümumiyyətlə qruplar arasında bir dəyərləndirməni aparaq ki, düzdür, plan yerləri bizə bəlli deyil. İkinci cəhd blok imtahanlarının nəticələri heç birinci cəhd blokun nəticələri belə məlum deyil, ikinci cəhd ümumiyyətlə olmayıb. Heç bir blok imtahanının nəticələri bizə məlum deyil. Amma yenə də əlimizdə olan müəyyən bir datalar əsasında, müəyyən bir proqnoz və təxminlər əsasında siz bu ilki ixtisas qrupları arasındakı vəziyyəti necə qiymətləndirirsiniz? Son olaraq buna toxunmaq istərdik. Keçən ilki abituriyentlərin sayını bu ilki ilə müqayisə aparsaq, görərək ki, hamısına demək olar kifayət qədər artım var. Daha çox artım ikinci qrupda olubdur.
Amma 3-cü qrupda da təbii ki, artım var. Yəni həmişə də 3-cü qrupda demək olar rəqabət olur hər zaman. Burada həm istər o belə deyək, orada perspektivli ixtisas, prestijli ixtisas, hüquqşünaslıqdır. Burada da hər il artım olur, rəqabət çox güclü olur və eyni zamanda da məsələn bunu statistikada göstərir ki, 2-ci qrupa daha çox abituriyent gedir, amma orada nisbətən zəif uşaqlar olur. Çünki o uşaqlar gedirlər buraxışda bal yığırlar, amma blokda 50 bal yığan millər kəsilirlər. Bu bir hallar olur. Və artıq ildən ilə də 2-ci qrupda da artıq abituriyentlərin sayı çoxaldığına görə burada nisbətən o 150 ballıq ixtisaslar deyil. Orada artım olur. Məsələn, əvvəl 170 baldan qəbul varsa, artıq olub 180, 190. Bu şəkildə artım davam edir. Yaxud da ki, o perspektivli ixtisaslar var, iqtisadiyyatdır, maliyyədir. Yəni orada da demək olar ki, mütəmadi şəkildə bal artımı müşahidə olunur. Və qeyd etdiyim kimi, yəni burada daha çox fərqlilik 1-ci qrupda olacaq mən düşünürəm. Yəni qeyd etdiyim kimi, orada informatika alt qrupu üzrə yəni 100 bal limitini keçə bilməyənlər RK-ya yönəliblər, belə deyək, kimya alt qrupuna. Və burada ola bilər ki, yer sayı, boş qalan yerlərin sayı çox ola bilər. Yəni birinci qrupda, birinci ixtisas qrupunda boş qalan yerlərin sayı çox ola bilər. Təbii ki, bu ehtimaldır, qeyd etdiyim kimi, nəticə çıxır, amma mən öz müşahidəmi deyirəm ki, burada çünki o qrupların, alt qrupların ləğv edilməsi, yəni ayrılması artıq buna bir işarədir. Yəni mən özüm də görürəm ki, uşaqlar zəifləsə yığırlar. Yəni bu hal ola bilər. Və eyni zamanda 4-cü qrupa da gedən uşaqların sayı çoxdur və burada da belə deyərdim, o tibbin balının qalxması gətirib çıxa bilər. Düz indi Qarabağda gözlənilir ki, artıq tibb ixtisası üzrə açılsın, amma hansı ixtisasın açılacağı bəlli deyildi. Yəni bu da təbii ki, faktordur. Məsələn, orada tibb özü açılsa, stomatologiya açılsa, təbii ki, ora yönələn, yəni regionda olan abituriyentlər daha çox ora yönələcəklər. Çünki Qarabağda artıq digər təkliflər də var, yəni yataqxana, notebook və digər o məsələlər, yəni belə maddi tərtibli olan məsələlərdir ki, onlara təsirini göstərib ora yönələ bilər. Amma yenə də, yəni bu prestijli ixtisasların bal artımı gözləniləcək. Amma ümumi şəkildə yəni tam olaraq bal artımı yəni demək olmur, amma qeyd etdiyim kimi 3-də yenə gözlənilir bal artımı, 1-də yəni o deyim kimi boş qalan yer məsələsi ola bilər və yekunda plan yerlərə çıxanda hansı ixtisaslara, məsələn Qarabağda yenə hüquqşünaslıq sayının artılacağı gözlənilir, yəni təsdiqlənəcək və burada artıq sayın artması yenə ola bilər nisbətən təsir göstərsin, amma qeyd etdiyim kimi daha çox bu uşaqlar bu prestijli ixtisaslara yönəldiyinə görə orada bal artımı mütləq şəkildə yəni nəzərə alınacaq. Və eyni zamanda yəni o mən xatırladım ki, bal artımı, yəni balı artırmaq yaxud azalmaq Dövlət İmtahan Mərkəzinin səlahiyyətində olan bir məsələ deyil. Bunu bəzən abituriyentlər səhv başa düşür ki, din balı artırdı, din balı aşağı saldı. Təbii ki, burada indi bu insan faktoru yoxdur. Burada daha çox bir ixtisasa tələbat varsa, təbii ki, onun qiyməti belə deyək, balı artacaq, bəli. Təbii ki, yəni burada sənəd verən abituriyentlərin sayı bu il kifayət qədər artıbdır. Qeyd etdiyim kimi, plan yeri arta bilər, bu təsir göstərir. Yaxud da abituriyentlərin öz istəkləri var. Bəzən görürsünüz ki, abituriyentlər yüksək bal yığır, amma buranın seçimi məsələn xarici gedir. Məsələn, belə hallar da var. Yəni yüksək bal yığanlar xarici yerinə istərsiniz, yəni bal da aşağı düşə bilər. Yaxud da ki, bəzi abituriyentlər var, olimpiyadanın qalibləridir, məsələn, beynəlxalq olimpiyadanın qalibləridir. Onlar öz balı ilə yox, imtahansız qəbul edir. Bu faktorlar təsirini göstərir ki, o balın nisbətən aşağı düşməyinə gətirib çıxara bilər. Amma ümumi şəkildə qeyd etdiyim kimi, yəni balın aşağı düşməyi, azalmağı Dövlət İmtahan Mərkəzinin, yəni belə deyim, səlahiyyətində olan bir məsələ deyil. Bunu abituriyentlər formalaşdırır. Yəni ona görə də bu məsələdə Dövlət İmtahan Mərkəzini günahlandırmaq düzgün deyil. Çünki belə deyək, valideynlər daha çox dimi günahlandırırlar. Amma qeyd etdiyim kimi Dövlət İmtahan Mərkəzi kifayət qədər şəffaf şəkildə işləyir. Amma təbii ki, xırda bəzi nüanslar ola bilər ki, orada dediyim kimi sualların, belə deyək, valideynlər şikayət edən sualların çətin olmağı, yaxud sualların səhv olmağı, bu xırda nüanslar var. Amma yenə də Dövlət İmtahan Mərkəzinin təbii ki, bu fəaliyyətinə kölgə sala bilməz. Çox sağ olun, Müsait müəllim. Mən düşünürəm ki, biz vacib məsələlər toxunduq. İndi müəyyən bir zaman limiti var ki, daha çox məsələlərə biz problemlərə müdaxilə edə bilmirik. Hörmətli tamaşaçılar, bizim bugünkü qonağımız təhsil məsələləri üzrə mütəxəssis, təhsil eksperti Vüsət Əzizov idi. Təhsil həmdərsiz olun ki, biz sonunda təhsilsiz qalmayaq. Sağ olun, növbəti buraxılışlarda yenə də ciddi və ən vacib problemləri bir yerdə müzakirə edəcəyik.